Bugün döyüş potensialına görə bizim ordumuz bölgənin ən qüdrətli ordusudur. Azərbaycan ordusu bugün nəinki bölgədə, dünya miqyasında güclü ordular sırasındadır. Bizim ordumuz dünyada ən güclü ordular sırasındadır. Bugün Azərbaycan ordusu güclü ordular sırasındadır. Azərbaycan ordusu güclü ordular sırasındadır. Azərbaycan ordusu 50 ən güclü ordular sırasındadır. Bugün dünyada Azərbaycan ordusu güclü ordular sırasındadır. Azərbaycan ordusu beynəlxalq reytinqlərə görə dünya miqyasında 50 ən güclü ordusu sırasındadır. Sonuncu reytinqə görə Azərbaycan ordusu dünya miqyasında öz potensialına görə 52-ci yerdədir.